Salam əziz Cəlilabadlılar. Cəlilabadın mərkəzində, Müəllimlər binasında birinci mərtəbədə, 5 mərtəbə binanın birinci mərtəbəsi 2 otaqlı 400 manat kirayə verilir. Evin hər bir şəraiti var. Birinci növbədə keçirik salonumuza. Salonumuz da remontludur, əşyalı, tam əşyalıdır. Uqlavoy divanı, stolu, stol, stul və buradan balkona keçid edə bilərik, amma keçid edib birinci növbədə yataq otağını göstərək. Hər bir şərait var, Wi-Fi nə kimi. Burada yataq otağıdır. Termosu, şkafı, taxtı və tumurcuqaları. Bir sözlə hər bir şəraiti var. Bura isə hamamdır. Burada sanitar qovşağıdır. Stol sanitar qovşağı. Bura isə mətbəxdir. Soyuducusu, paltar yuvanı, istilik sistemi İran sobasıdır. Bura isə artırma balkondur. Qiyməti 400 manatdır. Ümumi iki otaqdır. Bir yataq, bir qonaq və balkon artırma, sanitar qovşağı, hamam, evin paltar yuvanı, soyuducu, kondisioner, istilik sistemi İran sobası, Wi-Fi ilə kim var, kommunallar qaydasındadır. Qiymət 400 manatdır. Müəllimlər binasının birinci mərtəbədə, 5-in birinci mərtəbəsi. Qiymət 400. Kim istəyirsə 050 629 67 57 əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz.